9 həkimin əlində 2 il bundan qabaq ölüm hadisəsi olub. Bir yox, 2. Nətər olur ki, bu yenə baş həkim olaraq işləyir. Niyə bunun diplomuna xitam vermədiniz, Oqtay müəllim? Siz neynəmək istəyirsiniz? Cəmaati cəllatların əlinə verib öldürmək istəyirsiniz? Şikayətçi bildirir ki, Şəki şəhərində ananı qeysəriyyə əməliyyatı etmək yerinə qadağan olunmuş dərmanlardan istifadə ediblər. Nəticədə uşaq dünyaya gəlsə də beyninə qan sızıb və onu həyatda saxlamaq mümkün olmayıb. Şikayətçi əlavə edir ki, həmin dərmanlar onun böyrəklərinə də əks təsir göstərib. Həmin görüntüləri təqdim edirik. Yəni, Oqtay müəllimə konkret olaraq Şəkidə ölən uşaqlar və yaxud xəstə analar maraqlı deyil. Əgər ona maraqlı olmuş olsaydı, 2 il bundan qabaq sözü gedən Ruziyə xanım işdən azad olunmuşdu. Yəni, burada ana ölümü ilə bağlı işdən azad olunmuşdu. Sonra təzdən getdi Bakıda, heç diploma xitam verilmədi. Getdi Bakıda, yenə işlədi. Sonra təzədən yenə Şəki şəhərində baş həkim vəzifəsinə gəldi. Yəni, bizdə struktura belə qurulub ki, cəllat həkim insanı öldürür, sonradan yenə qayıdır, baş həkim işləyir. Deməli, biz belə eləyək də, cinayətləri törədə, sonra vəzifədə işləyək. Belə şey harada görülüb. Mən buradan cənab nazirimizə səslənirəm, Vilayət müəllim. Çox xahiş edirəm ki, məni şəxsən siz qəbul edəsiniz. Siz Şəki şəhərində olanda mən sizin qəbula düşə bilmirəm. Konkret şəkildə düşə bilmirəm. Mən çox xahiş edirəm ki, məni qəbul edin, mənim bir dərdimi dinleyin, Şəkidə olan özbaşınaçılığı mən sizə danışım, mənim heç bir sözümə qulaq asan yoxdur, heç bir dərdimə çarə tapılmır. Bax, buradan Səhiyyə Nazirinə yenə səslənirəm, yenə baxsın, sadəcə olaraq baxsın. Çünki mən Oqtay Şirəliyevi Avropa Şurasına, yəni Avropa Məhkəməsinə müraciət edərək şəxsən onun özünü Avropa Məhkəməsinə verəsiyəm. Mənim həyatda qorxacaq heç bir şeyim yoxdur. Yəni, itirəsi vəzifəm yoxdur, nə necə deyim, evim yox, eşiyim yox, heç bir şeyim yoxdur. Bax, burada da məndə çağızlar hamısı durur. 8-ci aya qədər, yəni hamiləli olduğumun 8-ci ayına qədər bütün sənədlər toplanıb. Bax, heç bir, yəni bu 2-ci ayımda, bu 5-ci ayımda, sonra bu onun 4-cü ayında olan bütün leykositlər, aparatlar, hamısı birbaşa Bakı Diagnostika Mərkəzi, Mir Qasımov adına Diagnostika Mərkəzinin sənədləridir. Yəni, bax, bütün analizlərin cavabı, heç bir problemim olmayıb 8 aya qədər. 8-ci ayda Bakıdan Şəki şəhərinə gəlmişəm, ayağımda biraz şişkinlik olduğuna görə müraciət eləmişəm Şəki rayon mərkəzi xəstəxanasına. Və həkim, yəni məni yoxlayasa, həkim məzuniyyətdə olduğuna görə mən Ruziyə xanımın birbaşa qəbuluna getmişəm. Ruziyə xanım da bunlara baxaraq dərhal xəstəxanaya məni yatdırdı ki, sən yəni zülal çoxdur, qan yəni təzyiqin çoxalıb, ona görə birbaşa xəstəxanaya yatmalısan. Səhər saat 11-də məni məcburi şəkildə patologiya şöbəsinə ayın 5-i yatdırdı. Axşam saat 6-da özüm iynə dava dərman alandan sonra müalicə olunmağa başladım. 5 gün xəstəxanada yatdırıblar məni. Əgər sizin gözünüz almırdısa, mənim uşağım sağ qalası deyil və yaxud özüm sağ qalası deyiləm, ən azından köməklik göstərib naproqeni yazıb Bakı şəhərinə göndərə bilərdilər. 5 gün boş-boşuna məni yatdırıblar. Patologiyada Elmira adlı bugün dəqiq bilindi ki, bu patologiya şöbəsinin, konsultasiya şöbəsinin həkimi Elmira xanım həkim laborantdır. Bir tam 10-65 zülal təyin edib. Eyni gündə 10 dəqiqə sonra mən doğum şöbəsinin içində Billur xanım var, Billur həkim. 4-95 zülal təyin elədi. Yəni, eyni gündə 10 dəqiqə başqa-başqa həkimlər başqa-başqa mənə təyinat verdilər. İndi siz deyin, Azərbaycanın Şəki rayonunda hansı insanlar öz canını Elmira kimi həkimə və yaxud Ruziyə kimi cəllada tapşıra bilər? Bu Ruziyə həkimin əlində 2 il bundan qabaq ölüm hadisəsi olub. Bir yox, 2. Nətər olur ki, bu yenə baş həkim olaraq işləyir. Niyə bunun diplomuna xitam vermədiniz, Oqtay müəllim? Siz neynəmək istəyirsiniz? Cəmaati cəllatların əlinə verib öldürmək istəyirsiniz? Siz nazirsiniz deyə hamı sizdən qorxmalıdır. Mən buradan səslənirəm birbaşa Vilayət müəllimə. Vilayət müəllim, ümidim sizədir. Yəni, gənc kadrosuz. Mən gözəl görürəm ki, siz çox qəşəng struktura tutmuşsunuz. Azərbaycanda böyük dəyişikliklər eləyirsiniz. Yəni, mən sizi görəndən sonra mənim Azərbaycanda Daxili İşlər Nazirliyində böyük hörmətim artıb. Qurban olun, xahiş edirəm.
bu uzu Səhiyyə Nazirliyinin əlindən çıxıb. Yəni bu məsələ səhiyyə aid deyil. Çünki 6-7 gündür, bəlkə də 10 gündür bu burada çəkilən çəkiliş göstərildi. Heç bir nəticə verilməyib. Ruziya yenə öz əməliyyatındadır. Elmira doktor yenə həmən səhv diaqnozları millətə verməkdədir. Heç kim yerindən tərpənməyib. Çox xahiş edirəm, vilayət müəllim, məni qəbul edin. Bir ata kimi, bir qardaş kimi mənə sahib çıxın.